Ve həmçinin təvəkkülün məqamlarından biri də qardaşlar, müsibətlərin, sıxıntıların endiyi bir and. Necə ki Allah Subhanahu Taala buyurur ki: "Qul lən yusibənə illə mə kətəballahu lənə. Huva məvlənə və aləllahi fəliyətəvəkkəlil müminun." De, Allah'ın bizim üçün yazdığından başqa bizim başımıza heç nə gəlməz. O bizim himayədarımızdır. Qoy möminlər yalnız Allah'a təvəkkül etsinlər. Baxın qardaşlar, bu ayə sənə kifayətdir. Bütün o qorxuları aradan qaldırmaq üçün, sıxıntıların, müsibətlərin. Allahın bizim üçün yazdığından başqa bizim başımıza heç nə gəlməz. Subhanallah. Sonra nə deyir? O bizim himayədarımızdır. Bizim himayədarımız Allahdır. Hər bir şeyin idarəçisi, hər bir şeyi yaradan və idarə edən, qəlbləri çevirən. Və sonra deyir, qoy möminlər yalnız Allaha təvəkkül etsinlər. Tövbə surəsi 51-ci ayə. Və həmçinin təvəkkülün məqamlarından biri də qardaşlar evdən çıxarkəndir. Deyir, İzə xaracar raculu min beytihi fəqal. Deyir ki, bir kişi deyir, öz evindən çıxarsa və deyərsə ki, Bismillah, təvəkkəltu aləllah, lə həvlə və lə quvvətə illə billəh. Allahın adıyla Allaha təvəkkül etdim, güc və qüvvət yalnız Allahındır, Allah'a aiddir. Nə deyirlər ona? Həsbukə və hudiyyətə və kufiyyətə və vüqiyyətə. Bu artıq sədir kifayət edər. Sən artıq doğru yönəldirdin, bununla kifayətləndin və qorundun. Və tənəhənhü şeytan. Artıq şeytan deyir ondan, nə deyər? Uzaqlaşar. Və əvvəlində nə deyir? Allahın adı ilə başlayır. Və deyir ki, Allaha təvəkkül etdim. Allahın adı ilə başlayır. Bismillah. O deyir, təvəkkəltü aləllah. Allaha təvəkkül etdim. Və güc və qüvvət də yalnız Allaha məxsusdur. Hədis Sahih Tarqibdə gəlir bu formada Şeyx Albani səhiləşdirib. Ənəs bin Məlikdən gəlir. Sonra bir çox nümunələr gəlir. Yəni peyğəmbərlərin, salihlərin Allaha təvəkkül etmələri haqqında. Onlardan da bəzilərini götürək Allahın zinə. Deyir, Sahih Buxarədə gəlir ki, İbn Abbas radiyallahu anhümədən deyir ki, Həsbunallah və ni'un vəkil. Bizə Allah kifayətdir, ona gözəl qoruyandır. Bu duanı deyir, İbn Abbas deyir ki, bunu İbrahim aleyhisselam oda atlanda deyib deyir. Və Peyğəmbər sallallahu aleyhi səlləm insanlar deyəndə ki, İnnən nəsə qad cəmə'u ləkum fəxşəvhum fəzədəhum imanən və qalu Həsbunallah və ni'un vəkil. Bir də Peyğəmbər sallallahu aleyhi səlləm deyir, o kəslər ki, bəzi adamlar onlara cəmaat sizə qarşı ordu toplayıb, onlardan qorxun. Dedikdə, bu söz onların imanını daha da artırdı və onlar Allah bizə yetər, ona gözəl qoruyandır dedilər. Deməli, əsas hansı hissəsidir? Həsbunallah və ni'məl vəkil. Allah bizə kifayət edər, ona gözəl qoruyandır. İbrahim aleyhisselam deyir, buna vaxt deyib, o da atılanda. O da atılanda bu sözü deyib, bu duanı eləyib. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də insanlar nə vaxt ki, ona qarşı toplanırlar, Əbu Sufyan və onun tərəfdarları və gəlib xəbər verirlər ki, Əbu Sufyan və tərəfdarları toplanıb, ondan qorx, onlardan qorxun. Və onda nə deyir? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Həsbunallah və ni'məl vəkil. Allah bizə yetər, ona gözəl qoruyandır. Və həmçinin bir məqamda Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün səhabələri ilə yol gedərkən bir vadinin kənarında dincəlməyə çəkilirlər və dağılışırlar. Hərəsi ağaçların kölgələrinə çəkilirlər və Peyğəmbər sallallahu aleyhi ve sellem də vadinin bir tərəfində bir ağacın kölgəsində gedir uzanır və qılıncını da ağaçdan asır və uzanır istirahat və deyir, səhabə deyir ki, səhabələr deyir ki, yatdıq da, hamısı yatır istirahat edir. Sonra deyir, bir müddət keçir, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, bizi çağırır. Peyğəmbər sallallahu aleyhi ve sellem bizə çağırır, baxdıq ki, onun yanında deyir, bir dənə ərabi var, bədəbi ərab var. Və oturub Peyğəmbər sallallahu aleyhi ve sellem yanında. Fəqalə Rasulullah sallallahu aleyhi ve sellem. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İnnə hədə ixtarafə seyfi və ənə naim. Mən deyir, yatdığım halda bu deyir, mənim qılıncımı aldı. Fəstəyqəstu və huvə fi yedihi saltə. Deyir, və oyandım, gördüm ki, artıq o qılıncı çəkib mənim öz Peyğəmbər sallallahu aleyhi ve sellem qılıncını. Peyğəmbər sallallahu aleyhi ve sellem yatıb ağacın dibində gəlir həmən bu bədəvə ərəb, o qılıncı götürür. Əlində də hazır durur. Peyğəmbər sallallahu aleyhi ve sellem oyanır, görür ki, həmən o bədəvi ərəb Peyğəmbər sallallahu aleyhi ve sellemə düşmənçilik eləyən biri olur, ha, öldürmək istəyir.
götürüb qılıncı əlinə qaldırır, Peyğəmbər sallallahu əleyhi və səlləm başının üstündə durur. Fəqalə li, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mənə dedi ki o, mən yəmnəukə minni, indi səni məndən kim qoruyacaq? Əlinə qılıncdır. İki nəfərdir. Peyğəmbər sallallahu əleyhi və səlləm bir də həmən o əlində olan qılınc olan həmən bədəvi ərəb və deyir ki, indi səni məndən kim qoruyacaq? Yəni indi öldürəcəm səni. Qultu Allah. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən dedim ki, Allah qoruyacaq. Fəhə huvə zə cəlis. Baxın deyir, artıq oturub. Subhanallah. Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələri çağırır, deyir, gəlin. Qissəni danışır. Deyir, mən bax, yatmışdım, qılıncımı da asmışdım ağaçdan. Bir də oyandım ki, bu bədəvi ərəb düşmən, Peyğəmbər sallallahu əleyhi və səlləm düşməni öldürmək istəyirdi. Götürüb qılıncı əlinə, başı üstündə durub. Deyir ki, indi səni məndən kim qoruyacaq? Deyir, dedim ki, Allah. Baxın, deyir. Artıq oturub o. Sakitcə oturub Peyğəmbər sallallahu əleyhi və səlləm yanında. Buna Buxari və Müslim rivayət edib. Baxın, etimada baxın. Peyğəmbər sallallahu əleyhi və səlləmdə olan o yəqinliyə baxın. Necə ki, Allah subhanahu wa ta'ala buyurmuşdu ki, "Vallahu ya'simuka minan-nas." Allah səni insanlardan qoruyacaq. Və Peyğəmbər sallallahu əleyhi və səlləm arxeyindir ki, Allah onu qoruyacaq. Və deyir ki, Allah qoruyacaq məni. Çağırmır heç kimi. Yəni qəlbin Allah'a bağlanmasına bax. Əlində qılınc, onu öldürmək istəyən adam qılıncı qoyur qırağa oturur yanında. Baxın, qardaşlar, yəni bu da nədir bizim üçün? Yəni bir örnəkdir bizim Peyğəmbərimiz sallallahu aleyhi ve sellem tərəfindən. Yəni ki, biz qəlbimizi əgər Allaha doğru bir şəkildə bağlasaq, açıq aydın bizə düşmənçilik etmək istəyən belə bizə zərər verə bilməz. Allah qoruyar. Və sonra deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem onu cəzalandırmadı. Həmən o bədəvi ərəbi bu əməlinə görə heç bir ona cəza vermədi. Və bir qissə də Ənəs bin Məlik radiyallahu anhu deyir ki, Əbu Bəkir Əs-Siddiq radiyallahu anhu deyir, mənə deyir, rəvayət elədi ki, deyir, mən deyir, nəzartu ilə əqdəmil müşrikin alə rüusinə və nəhnu fil ğar. Biz deyir, mağaradaydıq, baxdım ki, deyir, müşriklərin ayaqları deyir, görsəniz. Müşriklərin ayaqlarını gördüm. Fəqultu, ya Rasulullah, dedim ki, ey Allahın elçisi, لو أن أحدهم نظر إلى قدميه أبصرنا تحت قدميه. Ey Allah'ın elçisi, eğer onlardan biri ayağına baksa bizi öz ayağının altında diye görecek. Fekal Peygamber sallallahu aleyhi ve sellem dedi ki: "Ya Ebu Bekir, ey Ebu Bekir, ma zannuka bi ithnayn Allahu salisuhuma?" Üçüncüsü Allah olan iki nəfərlə deyir. Sənin zənnin iki nəfərə qarşı zənnin nədir? Yəni iki nəfərə qarşı zənnin nədir? Hansı ki üçüncüsü Allahdır. Yəni Əbu Bəkiri sakitləşdirir ki, yəni Allah bizimlədir. Bu da Buxari və Müslimin rivayet etdiyi hədisdir. Hansı ki bu haqqda da bizim Rəbbimiz deyir, buyurur ki, aya gəlir bu haqqda da. İz yaqulu li sahibihi la tahzan innallaha ma'ana. فَاَنْزَلَ اللّٰهُ سَك۪ينَتَهُ عَلَيْهِ وَاَيَّدَهُ بِجُنُودٍ لَمْ تَرَوْهَا وَجَعَلَ كَلِمَةَ الَّذ۪ينَ كَفَرُ السُّفْلَى وَكَلِمَةُ اللّٰهِ هِيَ الْعُلْيَا وَاللّٰهُ عَز۪يزٌ حَك۪يمٌ. O iki nəfər mağarada olarken onlardan biri öz dostuna, yani Ebu Bekir'e dedi, gəm yeme, Allah bizimledir. Bundan sonra Allah ona arxayinlik nazir etdi, sizin görmədiyiniz döyüşçülər de ona yardım gösterdi ve kafirlerin sözünü alçattı. Ancaq Allahın sözü ucadır, Allah qüdrətlidir, hikmət sahibidir. Tövbə surəsi 40-cı ayə. Bax, baxın, qardaşlar, bu ayədə, bu hədisdə böyük ibrətlər var və həmçinin Əbu Bəkir radiyallahu anhunun fəziləti var. Quran-ı Kərimdə də Əbu Bəkir radiyallahu anhu haqqda açıq aydın deyir ki, Peyğəmbərə deyir ki, onlardan biri deyir, öz dostuna dedi. Kimə deyir? Peyğəmbərə. Yani. Peyğəmbər öz dostuna deyir. Lə təhzən innallaha ma'ana. Kədərlənmə, Allah bizimlədir. Kim demişdi bunu? Peyğəmbər sallallahu aleyhi ve sellem. Kimə demişdi? Ayə deyir ki, bax, ayə deyir ki, öz dostuna demişdi. Yəni, Əbu Bəkirə. Əbu Bəkir Peyğəmbər sallallahu aleyhi ve sellemin ən sıxıntılı anında yanındaydı. Və onun Allahın ayəsi ilə sabitdir ki, dostuydu. Və bu da Əbu Bəkir üçün, radiyallahu anh üçün bir şərəfdir. Və uca Allahdan dərəm ki, qardaşlar, bizlər işləyib faydalanabilsin. Allah subhanahu wa ta'ala bizlərin qəlbini doğru bir şəkildə Allaha təvəkkül edən, ona etimad edən,
qəlblərimizi o qəlblərdən etsin ki, yəni yalnız Allaha güvənək, yalnız Allaha etimad edək, Allahdan başqa heç bir şeydən nə bir fayda ummayaq, nə də qorxmayaq. Əgər belə, yəni bu ayələrdə, bu hədislərdə keçən kimi təvəkkülü edə biləriksə, bunu qoruyub saxlaya biləriksə, Allah Subhanahu wa Taala bizi sevəcək. Deyir ki, ayələrdə gələr əvvəl. Kim Allaha təvəkkül etsə, Allah onu sevər. Allah onları ruziləndirər. Allah onlara kifayət edər. Bütün sıxıntılarından onları qurtarar. Düşmənlərindən də qoruyar. Bizə nə lazımdır? Biz Allahdan nə bizə eşidib faydalanır desin. Subhanakallahumma hamdik, əşhedü an la ilaha illa ent, estağfiruka və etubu ileyk.